Çıxışan deyib, bir də gördük ki, birdən uzaqdan ağ bir yekə maşın gəlib. Qeydib deyəm xaloğluya ki, biz ay xaloğlu. Bu kimdir bələnsini yekə qruzovoy maşından görə hara buraxıblar üstə bunu. Xaloğlu etdən ki, bu deyəsəli hafsəm deyə belə dedi. Atam üçün. Belə yavaş-yavaş bir də gəldi çatı gördüm, hələ doğrudan da atam imiş. Dönmüşdü o kino var, Maxaraşvili, Açet Saldat. Atam elə bir ki, çox idi. Bütün döyüş bölgələrində müharibə zamanı dərmandı, zaddı, belə şeyləri atam daşıyırmış. Xəstəxanalara, hospitallara o çatdırırdı. Atam qucaqlayıb öpür, indirmədi, ya sənəm deyir qurban, nigarım, ürəyim deyir dözmədi, gəldim deyir tapdım deyir. Təsadüfə bax ki, belə millətin içində neçədən tabor keçib, yanıma gəlib. Düz üzbəüz mənlə çıxıb. Belə deyim də, müharibə başlayanda onda mühafizə polisində işləyirdik. Bizim bir yaxın qardaş var, 2-3 dəfə o ilə getdi, yazdırdıq adımızı ki, bizi könüllə aparın. Dedilər ki, ehtiyac yoxdur. Oktyabrın 21-i axşam idi, saat 9-10 radələrində zəng gəldi ki, mənlə gedən iş yoldaşımı ki, biz səhər tezdən saat 8-i yaxınlaşın hərbi komissarlığa. Zəng eldi, mənə ki, sənə zəng gəldi, dedim, yox, gəlməyib. O şübə gəldi, səhər hərbi komissarlığa çatdıq. Gördüm, buna format edirlər ki, geçsin. Bocam, o yan bu yan, bu da evin tək oğludur. Bunu dedim, saxlayın, gəlin onun yerini mənə aparın. Bir tərə oşum bunu saxladılar, mənə də aparmırdılar. Axır ki, bir zülümlə qeydiyyatı aldılar ki, hə, sən gedirsən də. Bu momentdə də xalam oğlu. O da mənə gedirdi, o könüllü, o da könüllü yazdırmışdı. Bizi mindirdilər, maşına apardılar. Bocam, getdim. Sözün qısası. Əsgərimdə kəşfiyyat bölümündə olmuşam. Yəni, lüboy silahdan, lüboy texnikadan sərbəst istifadə eləməyi bacarıram. Gəldik, çatdıq Mingəçevirə, baxdılar, vayni biletmə ki, hə, kəşfiyyatçı olmuşam. İbələ adamın içindən bir dənə məni çıxartdılar ki, gedək poligonda bir dənə at görək necə ata biləcəksən ya, yox. Bir dənə də silah verdilər mənə, nə bilim, ruh heyyamından qalma silah idi ki, yoxlamaq üçün də. Yəni, bu spisəni, bu onu hazırlıq kimi də yəni. 200 metrədə qoydular, mişənin üstündə bir dənə butulka ki, biz vır. Allah onu canını sağ eləsin. Mayor Cəfərov, səhv eləmirəmsə. Dedi ki, vur. Bir dəfəyə vurdum da, yəni çox yubatmadım. Qeytdi ki, belə baxdı, mənə yerlədi başını ki, sən hazırsan ki. Dedim ki, belə sərbəstdir, məndə problem yoxdur. Dedilər, onda hazır ol. Öyle hazır ol, bizi götürdülər, gəldilər Ballıqaya. Deyilən yer var ora. Moro çatanda açığa elə bildim cəhənnəmdəyim. Çıxdıq oradan, yola saldılar bizi Suqovşana. Boşum gedirdi gəlib ki, 5 gün qalırdıq, 5 gündən sonra Prisimenka kimi dəyişirdilər, bizi gəlirdik böləsinə. Sonra bizi yığdılar Talışkəndə. Allah bütün şəhidlərimizi rəhmət etsin. Bizim bir manaf qardaşımız var idi. Mən Valnaya düşəndən sonra, 2-3 gün sonra bu düşmüşdü Valnaya. Ürəyində qəlpəsi var idi. Gəldi müharibədən, hələ yaşayırdı, çıxartmadılar da ki, ürək diyana bilər. Bu hələ orada o vəziyyətdə döyüşə davam elədi. Hələ bir ki, biri-birimiz nə, bizə necə idi? Bir qabdan çörək yiyən insan necə ola? Bu hələ, ürək doğmalaşmışdı. Manaf, Allah ona rəhmət etsin. Yaralanmağım Talışkənddə oldu, valına düşmüşdüm. Hələ hücum vaxtı idi. Elə bir yanma düşdü, minam yoxdur. Ayıldım bələnçinə, heç nə görmürdüm. Elə bildim ki, kör olmuşam. Başımı qaldırdım yuxarı ki, ayı bəkə görərəm. Heç nə görmədim. Akaz palçıq tutub üzümü, görmürəm. Üzümü zətə təmizləyəndən sonra gördüm ki, şükür Allah, nəsə parıltı var. Yəni, bir anlıq özümə elə bildim ki, məcə o dünyadayam. Və birdən ki, görməmişim, nə biləydi, nə formada olur. Hamı elə bildi ki, hə, bəs mən şəhid olmuşam. Əmmə oğlu zəng edir ki, üstündən bir xeyli keçəndən sonra ki, biz ayataş, biz şəkillərin internetdə zadda gezir, şəhid olmuşam. Dedim, valla belə, yəni ki, şükür Allah, salamatam. 2-3 dənə bir qəlpə edib. Bir də ki, başımda da problem. Yaddaş pozuntusu zad biraz çoxdur məndə. İndi yadıma, belə sizinlə danışdıqca, hər bir kino kimi gözümün qabağına gəlir hamısı. Thank you.
Bütün döyüşdə olan gözəl insanlar idi. Çünki elə bil ki, seçilmişlər çox orada. Üzlərinə baxanda hamının arxayın sən ki, hə, sən bu adamla məsələn ölümə getməyə rahat gedə bilərsən. Qoyma sən yar yolda. Biri var idi, Aqsudan idi. Hoşum, o biraz hələ bil ki, təzə-təzə oynan biraz konflikt apardı. Ücret Talışkənddə idi onda. Hələ bir ferma idi, bilməm neydi. Onun yanından belə fırlananda, qabağdan da sniper vururdu. Gördüm ki, bu uzanıb bir yerdə, amma sağdı, ücret vırılıb. Gördü mənə qayıtdı ki, qoca deyirdim. Qoca, mən qızımı görəcəm. Elə bil ki, mənə pis təsir edir o. Diyandım bilən ki, bir anlığı özümdə asılı olmadı. Hələ bir ixtiyar diyandı, ayağım saxladı. Diyandım, kömək elədim, bunu düşürdüm aşağı. Mindirdim şey sanitarkaya, getdi bu. İndi sağdı. Görüşmüşəm də onunla. Talışkənd alındı. Bizi yığdılar, dedilər ki, gedirik qabağa. 38 nəfər adam qalmışdıq. Getdik Füzuli, Cəbrayıl, üzü soru Şuşaya. Şuşayadakı gedəndə 5 gün idi orada idik. Dedilər ki, bir Meştağalı gəlir. Biz yemək getirib gəlir Uralına. Elə bir ki, iki tərəf də ermənidir, vırırlar. Biz ona kömək lazım ki, yol açılsın ki, bu keçsin. Bir də öyrədik ki, uzaqdan bir dənə Ural gəlir, da nə gəlir? Maşını da bizə nə tutublar topa da, güp, amma diyanmır. Yəni, heç kim o riski eləyə bilməzdi də. Gəldi, yemək zodu verdi bizə, götürmüş idi. Də kim kimi tanır, ne gündə, palçıq içində, hiss çəkib sifətməyiz, belə. Heç kim heç kəsi tanımır. Yəni, sesindən önce bilirsən ki, hə, bu filan kesdi, yəni, o dərəcədə. Gəldi, o üçün yeməyimizi aldı, getdi, indi hərəmiz bir küncdə oturmuşuq. Çörəyimizi yedi, üstündən 2-3 gün keçdi, gecə saat 3 idi, əmir gəldi ki, müharibə dayandı, saxlayın. Biz üçün yuxarıda oturmuşuq. Sevinirdim, torpağa baxırdım, getirdim torpağa böyle baxırdım. Torpaq bizim torpağıymış. Ay erməni gözəl Qarabağ süzə Etibar eyləmək olmaz ana torpağı süzə Əvvəlcə millətlərə nifaqları sən saldın Səhv edib bu milləti sən öz və düşmən saldın Öldürüb günahsızı yerində məskən saldın Haram olsun cıdır düzü şuşa yaylağı süzə Haram olsun cıdır düzü şuşa yaylağı süzə Qoymadı qay erməni gözəl Qarabağı süzə Ataşın çox gözəldi valideyn tərbiyəsi Ataşın çox gözəldi valideyn tərbiyəsi Bizim bu döyüşlərin gözəl keçib səviyyəsi Bizim bu iqidlərin var özünün öz hekayəsi Allah da kömək olubdu həmən döyüş çağı süzə Allah da kömək olubdu həmən döyüş çağı süzə Qoymadı ay erməni gözəl Qarabağı süzə Etibar eyləmək olmaz ana torpağı süzə Dekabrın 25-i idi səfərimləmsə Təxris olduq, gəldim evə, kəndin girəcəyində o Meştağı sözü yazılıb. Orada elə bildim bir anlıq ki, Qarabağı tək özüm alıb gəlmişəm. Bütün Meştağı hamısı oradadır. Yol bağlanmışdı. Hocam düşmüşəm, özüm də şokdayam ki, bir belə adam ola. Bunlar çoxunu da heç tanımıram da. İndi eşidiblər ki, gəlirəm. Sağ olsunlar, var olsunlar. Gəlmişlər qarşılamağa. Zəfər günündə, noyabrın 8-i inşallah kənddən başlayırıq. Bütün kəndimizin 500-ə yaxın qazısı var. Birləşib hamımız zəfəri buradan başlayıb, üzü şəhərə sonra Allahın zinə. Sonra şəhidlər xiyabanına getməliyik.